yaxşıyan, top kimi yan. Mənə bir seç nə eləyəndə? Siz zərurət olmadığı təqdirdə nəyə görə çöldəsiniz? Ağzımda maskam var, özüm bilərəm. İşim var da, işim var. Neçə yaşınız var? 70-ə 65-dən yuxarı axı icazə yoxdur. Bilmirəm, bilmirəm da elə paltar aldım, indi qayıdıram evə başladım. Hanım, bura Sülh prospektidir. Siz Hacı Zeynalabdin qəsəbəsində qalırsınız. Ora hara, bura hara, yəni olmaz axı belə. Koronavirus infeksiyasının Azərbaycan Respublikasının ərazisində geniş yayılmasının qarşısının alınması üzrə dövlət tərəfindən həyata keçirilən tədbirlər çərçivəsində insanların fərdi evlərində və mənzillərində daimi və ya müvəqqəti yaşadıkları yerlərdə qalmaları tələb olunur. Lakin bəzi sakinlər qoyulan qaydalara əməl etmirlər. Evdə qalın, maskaya nə ehtiyac var evdə? Evdə... Xanım, nəyə görə zərurət olmadığı təqdirdə çölə çıxmışsınız siz? Eşqızın yanına gəlir, tamam, şişmələ. Xanım, nəyə görə zərurət olmadığı təqdirdə çölə çıxmışsınız? Nəyə görə? Kim var evdə, sor oxumun. Xahiş edirəm, zərurət olmadan evdən bayra çıxmayın, küçədə gəzməyin. Allah köməniniz olsun, başa düşürəm, bilirəm. Yox, çölə çıxmaq lazımdır, evinizdə qalın. Biz hamımız sizin üçün çöləliyik. Xanım, neçə yaşınız var, öncə onu bildək? 59, 58. Hə, demək, nə əlcəyiniz var, nə maskanız var, özünüz də yaşlı nəsin nümayəndəsiniz. Axı sizə olmaq, çölə çıxmaq olmaz. Bilirəm, pazara girib çıxıram, bilirəm. Parklara giriş qadağan olunub, siz niyə parkdan istifadə edirsiniz? Həm də uşaq... Qadağan olsaydı, gedməzdim ki. Nə üçün çıxırsınız? Eşitməmişəm, valla görməmişəm. Gedən zora baxmışsınız? Yox, türlü də baxıram. Nəyə görə yəni çıxmışsınız çöləsiniz? Hə? Uşaqlara yemək almaq üçün çıxmışdım. Hardan arası? Burada bazardan, yana... bazardan almaq. Bazar bağlıdır. Ümumiyyətlə təkcə 65 yaşında yox. Yəni karantin rejimində heç kimi zərurət olmadığı təqdirdə çölə çıxa bilməz. Xahiş edir, yəni evdə qalın. Baş üstə. Bəs nəyə görə çıxmışsınız çölə, zərurət yoxdursa? İndə çıxmışam, heç mən bayra çıxan deyiləm. Niyə çıxmışsınız bəs? Belə-belə çıxdım. Belə-belə olmaz, zərurət olmadığı təqdirdə çölə çıxmıyor. Hava dəyişmək istədim, olmaz, ona görə. Olmaz, evdə qalmaq lazımdır. Yaxşı oldu. Bazara yıxmalıyıq. Bazarda olmaz, nə var, bazar bağlanıb axı? Bilmirdim, xəbərimiz yox. Xəbərimiz yoxdur, bəs neçə müddətdir bu mətbuat hamısı yayır, eləyir, bəs olmaz axı, çölə çıxmayın siz. Bəs siz təhlükə yaradırsınız. Da, nə maskavız, nə əlcəviz var, evdən çölə çıxmayın. Əgər bu xəstəlik sizdə varsa, digərlərinə də yoluxdura bilərsiniz. Olmaz axı belə. Baş üstə. Haydar Fəxmadə Sosial Müdafiə Nazirliyi. Ona müraciət edin, sizə alıb gətirəcək indi. Ehtiyac yoxdur bayraq çıxmağa. 45 dəqiqə gətirəcək. Elə ona da kömək edəcək. Narahat olmayın. Siz müraciət edin. Görüntülər Sumqayıt şəhərindəndir. Aptekə girəm də sizin maskasını göndərim də. Bildim. Yo, gedin alın, düz eləyirsiniz. Amma xahiş eləyir, evlərdə qalın ki, bu virusun yayılmasını biraz da olsa biz azaldaq. Parkın içinə keçmək ümumiyyətlə olmaz. Parka icazə yoxdur giriş. 5.92. Parkdan ərazisini istifadə etmək olmaz. Hadi nəsə vacib idi gəlmişəm. Bura nəsə lazım idi gəlmişəm. Olmaz axı xanım belə. Bu tədbirlər koronavirus infeksiyasının geniş yayılmasına yol verməmək üçün vətəndaşların təhlükəsizliyini təmin etmək, məhdudlaşdırma tədbirlərini tam və hər tərəfli yerinə yetirmək, onun törədə biləcəyi fəsadların qarşısını almaq məqsədi daşıyır. Mən xəstə deyiləm. Heç mən bunu taxmalı deyiləm. Niyə? Elə. O xəstə taxmalıdır ki, öz sürəndə kiməcə virus gelməsə. Gəl işinə məşğul ol. Gəl işinə məşğul ol. Gəl işinə məşğul ol. Uşaqla çıxmış şəhər, olmaz belə. Oldu. Qəti qadağandır. Ay qardaş, qonaq gəlmişəm. Gedirəm evimə qonaq. İşəyə, evimə gedim. 10-cu mikroyonda yaşayım. Gəlməyim, küçədə yaşayayım. Nənə evdə düzəl. Qalmaq lazımdır. Qonaq getmək lazım deyil. Qardaşım, indi hara gəl? Mən dünəndən getmişəm, dünən evdə olmuş. İndi də gedirəm evə. Əlcəkdən, tibbi maskadan heç nədən istifadə eləməmisiniz. Nəyə görə? Niyə? Bu deyil, maskamız da var. Bu deyil, maskam, bu deyil, taxıram indi cənə. Zavodda işləyən gəlirəm mən. Qoyulan tələb və tövsiyələrə əməl olunması ilə bağlı sakinlərlə söhbətlər aparılıb. Özünüzü düşünmüşsünüz, heç olmasa ətrafdakıları düşünün. Evdə qalın, xahiş olunur. Bütün tövsiyələrini... İşə gedirəm, axran işləyirəm, indi işə gedirəm. Axran deyəm mən. Siz tibb işçisiniz, səhiyyə işçisiniz. Nə üçün istifadə eləmirsiniz? Xanım, çölə çıxmayın. Nə əlcəviz var, nə maskavız var, olmaz. Digərlərini də yoluxdura bilərsiniz, əgər sizdə bu xəstəlik varsa. Mən özüm də çıxdım çölə, mənə lazım olan, yəni əlcəkdir. Maskadan onları tapdım. Yəni, dövlət tərəfindən nə verilibsə, onları biz hamımız riayət eləməliyik. Biz birlikdə güclüyük. Polisin qanuni tələbinə əməl etməyən, karantin rejimini pozan sakinlər polis bölməsinə aparılıb. Bildirək ki, Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən, həyat və fəaliyyət üçün zəruri olan iş və xidmət sahələrindən başqa,
Digər istiqamətlər üzrə fəaliyyət 31 mart 2020-ci il saat 00-dan 20 aprel 2020-ci il saat 00-a dək dayandırılır.